Qəbələ rayon Mirzəbəli kənd sakin Sultan Cəfərov 2017-ci ildə Reyhan Muxtarova adlı şəxsdən ferma alıb. Elə bununla da problemi başlayıb. Deyir ki, Reyhan Muxtarova onun fermaya gedən yolunu kəsir. Qəbələ rayon məhkəməsi Sultan Cəfərovun xeyrinə qərar çıxarıb, lakin dəyişən heç nə yoxdur. O aidiyyatı qurumlardan kömək istəyir. Xanım, gördünüz bu ferma? Gördünüz, 2017-ci ildə mən buranı almışam bir sahibkar kimi. Oradan kənd cəmaatından bir-iki ailəni işə dəvətləmişəm. Haradasa bir 6 aydan sonra aldığım adam Muxtarova Reyhan. Gəldi ki, mən buranı tam sizə satmamışam. Başladı mənə maniyələr törətməyə. Mən də bir şikayət elədim məhkəməyə. Bir iki dənə məhkəməni doldurmuşam, sənədləri sizə göstərəcəm. Burada elə bir ki, ailələri də qoymur işləmək. Mən burada olmuram, gəlirəm, gedirəm, mən olanda gəlmir. O kənd cəmaatından bir iki ailə işləyir, evinə çörək aparır. Mən sahibkarım ona mane olur. Gəh deyir qazı anasıyam, gəh deyir bələyəm. Mən özüm Qarabağ veteranıyam. Amma utanıram, o nə deməkdir ki, mən Qarabağ veteranıyam deyib hamının üstə gedən şeydir. Və bizim orada şəhidlərimiz var, Qarabağ veteran. Onlara həmişə bizim başımızın üstündə yerimiz var. O deməkdir ki, yalandan kiməsə də böhtan atasan. Mən xahiş edirəm, bundan bir araşdırma aparasını görək bu qadın nə istəyir. Niyə bizim işçilərə mane olur? Mən bu fermaya hardan getməliyəm, hardan gəlməliyəm? İşçilərdir ki, buradan keçməyim, bura gəlməyim. Bələdiyyənin örüş yerləridir, oranı zəbt edib oturub. Deyir ki, burada mənim evim var. Gəlir hədə qorxu belə ki, bu xanımın arxasında kim durur bilən yoxdur. Gəldir ki, mən Kəsəmənli ailəsindənəm. Gəl şairə böhtan atır. Mən başım çıxmır ki, görək bunu kimsə başa salırmı, nağarırmı? Bu belə iş ola bilməz. Bu birinci dövlətə də bir ziyandır, beləsi insanların çıxıb orada. Milli Məclisin qabağına çıxıb hamını təhqir edir. Sən, mən buna dünyanın pulunu vermişəm ona. Mən sahibkaram, mən harda işləməliyəm. Mən gedib dövlətdən yardım almalıyam. Yəni, bu maniyələr aradan qalxmalıdır. Yəni, biz indi qadın xeyirlərdən başa düşürük. İndi bu hər dəfə ondan dalaşası deyilik ki, bu hansı zamanədir, hansı cəmiyyətdə yaşayırıq biz. Mirzəbəli kəndinin bələdiyyə sədri isə deyir ki, problem o bələdiyyə üzvü seçilməmişdən öncədən başlayıb. Söz gedən ərazi isə bələdiyyənin balansındadır. O ərazinin satılması isə qanunla qadağandır. Vüqar Əliyev deyir ki, iş məhkəmədədir. Qanun nə deyirsə elə də olacaq. Sizə bildirmək istəyirəm ki, bu məsələ Cəfərov Sultan Qəbələ rayon sakinidir, qazimizdir, tanıyırıq. Muxtarova Reyhanla bunun arasında olan insidin 2017-ci ildəndir. Mən isə 2019-cu ildə bələdiyyə üzvü seçilmişəm 23 dekabr seçkilərdə. 2020-ci ildə yanvarın 15-də iclas protokoluna əsasən bələdiyyə sədri seçilmişəm bu kənddə. Yəni bunların arasında olan münaqişə məndən qabaq olan münaqişədir. Sadəcə burada nədir? Reyhan Muxtarova dediyiniz o şəxsin anası Məhəbbət xanım. Səfirin Məhəbbət xanım. Vaxtı ilə bu kənddə gəlib bir 10 sotda ferma tikib. Mülkiyyətidir, şəxsi mülkiyyət olur. Məhəbbət xanım rəhmətə getdikdən sonra Reyhan Muxtarova gəlib o mülkiyyətə yiyə durub, varisi kimi mi, qızı kimi mi, amma Bakı sakin edilər. Bu kətdə qeydiyyatda döllür adamlar. Və bu Cəfərov Sultana 35 min manata bizdə olan məlumata görə Qəbələ rayonun asan xidmətində, notarius kontorunda, alqı-satqı olub aralarında. Cəfərov Sultan Muxtarova Reyhandan bu 10 sotu alıb, başlayıb fermada fəaliyyət göstərməyə. Bir ildən sonra Muxtarova Reyhan gəlib ki, bəs Cəfərov Sultana, sən bu fermaya gediş-gəliş yolun zadın yoxdur, buralar örüş yeri zad deyilən yer mənimdir. Mən sənə 10 sotu satmışam, böyründəki o otlaq sahəsini satmamışam. Bunların arasında münaqişə baş verir və düşür bu söhbətləri Qəbələ rayon məhkəməsinə. Qəbələ rayon məhkəməsi qərar çıxardır Sultan Cəfərovun xeyrinə. Reyhan Muxtarova verir Cəfərov Sultanı Şəki Apellyasiya Məhkəməsinə, Qəbələ rayon məhkəməsinin qərarını şikayət deyir. Bu dönəmdə mən gəlib bələdiyyə seçilmişəm. Yəni bunların artıq insidenti baş verir, bir-birini məhkəməyə verirlər. Yəni bu qırğın qiyamət gedir bunların arasında. Mən də çox-çox üzr istəyirəm. Həmən yerin kupçasıdır, 1.70. Bu, Qəbələ rayon Mirzəbəyli kəndinin kolluq örüş yeridir. Ümumi istifadədə olan kolluq örüş yeridir. Azərbaycan qanunlarına, bələdiyyə haqqında qanunlara əsas alınaraq, bələdiyyə sədrinin hərraca kolluq örüşü, tembolcə ümumi istifadədə olan örüşü satmağa icazəsi yoxdur. Olmaz. Bu, cinayət məsuliyyətidir. Reyhan Muxtarova o gün, bugün başlayıb mənə qarşı qara yaxma kampaniyası keçirdir.
çıxır müəyyən saytlarda, nə bilim, şər böhtən xarakterli informasiyalar verir. Bu yaxınlarda şərəfli ləyaqətimizi də təhqir edibdi, bizə bir erməni damğası da vurubdu, hansı ki, bu kətdə gedin araşdırın, Muxtarov familiyasında adam yaşamayıbdı. Bu sadəcə biznes oyunudur. Gəlib fermanı satıb, sonra o satdığı qazi ilə dalaşıb. İndi oğlu 44 günün müharibədə qulluq eləyib gəlib, qazi sənədi var falan feşman, çıxır televiziyada başlayır ki, mən qazi anasıyam. Sən qazi anasısan, bəli. Amma qazi anası o demək deyil ki, sən gəlib Mirzəbəylinin kolluq ölüş yerini zəbd eləməlisən və camada deməlisən ki, bura mənimdir, bura sənin deyil, bura sultanın da deyil, bura Mirzəbəyli kəndi. Məsələ ilə bağlı video materialda da keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.